Real TV-nin çəkiliş qrupu Qəbələdən xəbər verir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Qəbələ şəhərinə səfər edərkən dəmir yolu vağzalının və Bum çayı üzərindən tikilmiş körpünün, eyni zamanda avtomobil yolunun açılışlarında olduqları kimi Niç kəndində hazırda olduğumuz müqəddəs Məryəm ana Alban kilsəsinin də açılışında oldular. Qeyd etməliyik ki, Niç kəndində Alban udilər yaşayır və ibadət etmək üçün, dini ayinlərini yerinə yetirmək üçün məhz bu kəndə gəlirlər. Bu kilsəyə gəlirlər. Kilsədə dini mədəniyyət mərkəzi eyni zamanda istirahat etmək üçün dilbər güşə ayrılıb. Hazırda kilsəyə daxil olacaq və yenidən qurma işləri ilə sizi yaxından tanış edəcəyik. Ətraflı məlumatları isə bizə Alban Udi Xristiyan Dini İcmasının sədr mavini Rafiq Danakari verəcək. Rafiq müəllim, xoş gördük sizi. Təbrik eləyirik kilsənin açılışı ilə bağlı. İstəyirik təəssüratlarınızı öyrənək. Buyurun. Xoş gəlmişsiniz. Çox xoşdur bizim üçün. Bugün həqiqətən də sevimli gündür. Heydər Əliyev Fondun tərəfindən 19-cu ilin demək, dekabr ayından və 2000-ci ilin noyabr ayında bərpa işləri qurtardı. Baxmayaraq ki, ölkədə, bütün dünyada bu pandemiya gedir dövrdə, sonra 44-lü müharibə dövründə bir gündə olsa bu kilisədə bərpa işləri dayanmayıb. Bu kilisənin bərpa işlərində ən azı 9 asaylı xalqın nümayəndələri çiyin-çiyinə çalışıblar. Bu gördüyünüz belə gözəl bu məbədini olanın əməyidir. Bir daha Heydər Əliyev Fondun vitse-prezidenti Leyla xanıma öz dərin təşəkkürümü bildirmək istəyirəm. Onun böyük əməyi var bu kilisənin bərpa olmanı. Bu bizim udilər üçün böyük hədiyə oldu. Ümumiyyətlə, müqəddəs Məryəm ana Alban kilsəsinin tarixi barədə istəyirəm danışaq. Məndə olan məlumata görə 70 ilə yaxın müddət ərzində kilsə bağlı qalıb. Bəli, Sovet dövrü bağlı qalıb ondan qabaq da. Demək 1836-cı ildə Çar Rusiyası bizim Alban kilsəsini, Erməni Qriqoryan kilsəsini tabiçilə verəndən sonra kilsələr bağlı qalıb. Amma baxmayaraq ki, bağlı qalıb, amma Sovet dövründə ambar kimi istifadə olunub. Demək, taxıl ambarı belə qalxız dövründə istifadə edilib. Ona görə bağlı qalıb, amma cəmaat heç vaxtı Allahın inanı itirməyib. Gəliblər, şam yandırıblar, qurbanlar kəsiblər. Baxmayaraq ki, kilsə bağlıdır. Keçiş olmayıb, ateizm olub. Amma bugün Məryəm ana hər halda o da göydən baxır, sevinir ki, onun evlatları Allahın evinə gəlirlər, dualar oxuyurlar, şamlar yandırırlar. Yenidən qurma işlərindən sonra nələr, hansı proseslər baş verib və kilsədə hansı təmir işləri görülüb? Burada çox təmir işlər görülüb. İndi özünüz baxın, əsas yüksəklik biz altar deyirik. Bu demək, 3 pləkəndən ibarətdir. Təmir işlərindən qabaq 6 pləkən olub. Demək, 1 metrdən yuxarı qaldırmışlardı. Sonra naxışlar vardı. Onların hamısını sıvaqdan örtmüşlərdi. İndi bax, görürsünüz, bu kolonlar, Alban xaçların hamısı demək, cəmiyyətlə sıvaqla bağlamışlardı, heç bir görünmürdü, örtbası eləməz deyiblər, demək erməniləşdiriblər, çalışıblar ki, erməni kilsə olsun, köl tərəfindən də elə. İndi Allahın köməyi ilə bütün bərpa işləri qurtardı. Ancaq Niç kəndinin sakinləri, Alban Udilər gəlir ziyarətə, yoxsa digər bölgələrimizdən də gələnlər olur? Yox, yaxşı sual verdiniz, çox gözəl sualdır. Baxmayaraq ki, Niç qəsəbəsində bu məbəd bütün bölgədən gəlirlər. Yevlaqdan, Mingəçevirdən, İsmaildan, Şəkidən, Bərdədən, Bakıdan çoxlu gəlirlər. Bayaq dediyim kimi, tək udillərə aid deyil, bütün Azərbaycan xalqın mədəniyyətidir. Azərbaycan xalqın irsidir. Təşəkkür edirik sizə, minnətdarıq, bir daha təbrik edirik. Çox sağ olun, Allah sizdən razı qalsın. Var olasınız. Qeyd edək ki, müsahibimiz Alban Udi Xristiyan Dini Cəmiyyətinin sədr mavini Rafiq Danakari idi. Real TV isə Qəbələdən xəbər verir. Prezident İlham Əliyev və birinci xanım Mehriban xanım Əliyeva Qəbələyə səfər zamanı
Alban Udi kilsəsində oldular. Müqəddəs Məryəm Ana Alban kilsəsində oldular. Buranın açılışını etdilər. Bundan savayı eyni zamanda Qəbələdə dəmir yolu vağzalının, məktəbin və Bum çayı üzərində tikilən yeni körpünün və avtomobil yolunun da açılışında iştirak etdilər. Real TV-nin növbəti buraxışlarında daha ətraflı məlumatları diqqətinizə çatdıracağıq. Siz isə Real izləməkdə qalın.